Sən də Kəmalə Günəşli ilə Sən biraz... bunun adını çəkmə sər-sər mənim настроениemi pozma. Xahiş edirəm. Dostluğumuz da olubdu. Heç dostluğumuz Valla olmayıb. İbrahim Beşinə demişəm, İbrahimə dedim ki, İbrahim bununla da son qoyaq bu söhbətə. Çünki yenə deyirəm, mən o insandan irgənirəm, bax burada da deyirəm. Niyə iyrənmirsən ki? İrənirəm də, yəni hər bir insan, mən hər kəsi sevmək borcunda deyirəm, kimsə də məni sevmək borcunda deyil. Bu söhbət, yox, söhbət ondan getmir. Ümumiyyətlə istəmirəm də, hər bir insanın bədənində bir xüsusi iyi olur da, hər bir insanın özünə məxsus xüsusi iyi olur. Mənim bir xasiyyətim var ki, bir insan həmişə ya ağza fikir verərəm, Aha, hə, mən də. hə, ya da ki, İndi tərləmək normaldır da, belə bədəndə görsən. olan xüsusi hə, o iyi var, ağızdan o gələn məsələ. qoxu da o bağışlanmayan bir şeydir. Məsələn, deyil mən sana. ona görə elə bir insanları mən qəbul edə bilmirəm. Çünki ən azından qanun. Hə, iyrənmisən də deməli. Qoyma da yaxınıma gəlib danışanda. Yox, elə yox. Ağız formasından iyrənmişəm onu. Aa, ağız formasından. Ha, başa düşdüm. Amma belə görüşmüsünüz heç toyda zadda. Bir dəfə düşmüşəm, ondan da 2 ay iyrəndiyimə görə xəstəlik tapmışam. Ondan sonra... Bunu danışır ha. Hə. Eyni mikrofondan istifadə edirdin sən. Bilmədim, mən mikrofonuma götürüb oxudu. Mən elə bil ki, getmişdim bayıra. Gəldim, gördüm ki, mikrofonum stolun üstündə deyil. Köməkçimə də qışqırdım. Dedim, mən səni bura qoymamışam ki, elə durub tamaşa eləyəsən hamıya. Mikrofonum hanı mən buradan? Bir də baxdıq ki, onun əlindədir. Mən onu spirtlədim, spirtləməklə. Amma yenə də beynimdə o qədər fikirləşdim, mən 2 ay özümə gələ bilmədim. Mən elə bütün günü, elə toydan aldığım pulu mən müalicəmə xərclədim. Hay Allah, gör psixoloji necə iyrənib. Hərən bir xasiyyəti vardı, amma burada da həqiqətən də elə sənin verilişində deyirəm, bu söhbəti yığışdırmaq istəyirəm. Yenə deyirəm, mən o adamın üzünə də demişəm, mən arxasınca danışmıram, efirdə özümə prim yığmaqdan ötürü, reklam yığmaqdan ötürü də danışmıram, o kimdir ki, mən Üzünə də demişsən ki- Bəli, üzünə də demişəm. Efirdən Sənin ağzından iyrənmişəm. Canlı efirdən belə zəng gəlib, mən yenə də demişəm eyni sözümü, yenə də deyirəm. Mən onunla özümə reklam eləmirəm. Yəni onunla mümkün deyil mən özümə reklam eləyəm.